Yaşım artılmamış aşkım, sessizliğe yakın. Kim bilir kaç yüzyıldır sarılmamış kollarım. Sisliydi kirpikleri ve gözlerin yağmur mu? Yorulmuşsun, hakkını almış yıllarım. Belə iri lopa-lopa yağan qara el arasında bədii ədəbiyyatda quşbaşı qar deyirlər. Belə lopa-lopa yağan iri quşbaşı qar görəndə Allah rəhmət eləsin mərhum şairimiz Məmməd Aslanın bir şeiri yada düşür. Şair yazır: Ərzurumun cədiyinə varanda onda gördüm lopa-lopa qar gəlir. Lələ dedi, gəl bu yoldan qaydaq. Dedim lələ, qeyrətimə ar gəlir. Lələ dedi, gəl bu yoldan qaydaq. Dedim lələ, qeyrətimə ar gəlir.